fənnindən növbəti mühazirəmizdir. Yəni 6-cı mühazirədir. Bu mühazirəmizin adı tullantıların termiki üsulla emalı və bastırılması. Mühazirəni sizə yenə Qərbi Kəsb Universitetinin Təbiət Elmləri Kafedrasının müəllimi Şirneva Nəcibə təqdim edəcəkdir. Mühazirəmizin planı ilə sizi tanış eləmək istəyirəm. İlk əvvəl biz tullantıların alovsuz termiki üsulla utilləşməsi, sonra tullantıların yandırılması, tullantıların yandırılması üçün istifadə olunan sənaye qurğuları, tullantıların utilləşməsinin plazma üsulu və nəhayət üçüncü tullantıları bastırmaq üçün istifadə olunan poligonlar, tullantıların dənizdə bastırılması və bastırılmış tullantılardan yaranan bioqazdan istifadə barədə geniş danışacağıq. Yəni, keçən dəfə biz sizinlə mühazirədə tullantıların xırdalanaraq dənəvərləşdirilməsi, həbləşdirilməsi, onların ekstraksiya olunması, müxtəlif əziyyətlərə gətirilməsindən danışdıq. İndi isə görək, utilləşmək üçün digər hansı üsullar da vardır. Bunlardan birincisi tullantıların alovsuz termiki üsulla utilləşməsi. Yəni, alov olmadan yüksək temperaturda bu tullantıların utilləşməsindən söhbət gedir. Burada həm sənaye tullantıları, həm məişət tullantıları ola bilər. Tullantılara təsir edən ən geniş yayılmış üsullardan biri termiki emaldır. Termiki üsuldan istifadə edildikdə prosesin aparılması şəraitindən asılı olaraq kimyəvi birləşmələrdə oksidləşmə, ayrılma və bərpa olunma prosesləri gedir. Bu proseslərin hamısı eyni zamanda baş verir. Belə emalın aparılmasında məqsəd tullantıların susuzlaşdırılması, həcminin azaldılması, eyni zamanda bəzi termiki üsullarla təsir etməklə tullantıların tərkibindəki qiymətli əmtəə məhsullarını ayırmaqdır. Termiki üsullara maye fazada oksidləşmə, heterogen kataliz, tullantıların qazlaşdırılması və pirolizi, plazma və odla emalları aid etmək olar. Maye fazada oksidləşmə, buna bəzən yaşayandırma da deyirlər. Bu üsulda maye tullantıları və çirkəb sularının çöküntülərini susuzlaşdırmaq üçün istifadə edilir. Heterogen kataliz metodu. Bu metodla tərkibində cüzi miqdarda yanacaq qarışığı olan qaz şəkilli və maye tullantıları susuzlaşdırırlar. Katalizatorda oksidləşmə prosesi 200-300 dərəcə Selsiy intervalı temperaturda baş verir. Bu temperatur sobada yanma prosesindən, yəni 950 və 1100 dərəcə Selsiydən kifayət qədər aşağıdır. Daha effektli katalizator platin qrupunun metalları hesab edilir. Yəni bilirik ki, katalizatorun əlavə olunması mühitin temperaturunun aşağı düşməsinə səbəb olur və bu məqsədlə katalizator istifadə olunur. Nisbətən səmərəsiz isə metal oksidləridir. Bunlara alüminium, mis, xrom, kobalt, mangan və s. metal oksidlərini göstərmək olar. Platin, radium və başqa platin qrupunun metallarından katalizator kimi istifadə etdikdə oksidləşmə prosesinin başlanğıcında temperaturu aşağı salmaq mümkün olur. Bu gördüyünüz şəkillər məhz alovsuz termiki üsul üçün istifadə olunan qurğulardır. Termokatalitik reaktorda karbon, hidrogen, karbohidrogen, ammoniak, fenol, aldehidlər, keton və başqa birləşmələr oksidləşir. Reaksiyalar zamanı azot, su və karbon qazı yaranır və oksidləşmə dərəcəsi 99.9%-ə çatır. Katalizatorun xüsusi şəraitini artırmaq üçün məsaməli keramik daşıyıcılardan istifadə edilir. Dərin oksidləşdirən müasir sənaye katalizatorları, yəni bunlara bayaq dediyimiz kimi alüminium oksidi, mis, alüminium mis xrom qarışığı 600-800 dərəcə Selsiy temperatura qədər dayanıqlı olurlar. Daha yüksək temperaturlarda katalizator aktivliyini itirir və mexaniki olaraq dağılır. Ona görə də tərkibində yanacaq komponentlərinin
konsentrasiyası büyük olan tullantıları termokatalitik üsulla zararsızlaştırmak maksada uygun hesap edilir. Yaranan adiabatik istiliği azaltmak için gaz tərkibli tullantıların hava yaxud tüstü qazları ilə qarışdırılması katalizator sərfini və başqa xərcləri artırır. Eləcə də katalizatorun səthindən artıq istiliyin aparılması termokatalitik reaktorun istismarını mürəkkəbləşdirir. Qaz şəkilli tullantıların tərkibində toz və su buxarının miqdarı çox olduqda termokatalitik reaktorlar aktivsizləşdirildikləri üçün istifadə etmək məsləhət görülmür. Bu gördüyünüz şəkildə yenə də qapalı surətdə alovsuz termiki emal üçündür. Termokatalitik oksidləşmənin bir növü də iki fazada katalitik oksidləşmədir. İki fazada katalitik oksidləşmə iki prosesdən ibarətdir. Üzvi tullantıların buxar qaz fazasına gətirilməsi və reaktorda katalitik oksidləşdirilməsi. Uçucu üzvü maddələri buxar qaz fazasına gətirmək üçün isidilmiş hava yaxud odluq qazla işləyən skrubber buxarlandırıcıdan istifadə edilir. Buxar qaz katalitik oksidləşmə metodu uçucu üzvü tullantıların yüksək tam oksidləşməsini, yəni təxminən 99,8%-ə qədər oksidləşməsini və avadanlıqların yüksək məhsuldar olması ilə xarakterizə olunur. Qazlaşdırma tullantıların emalı zamanı qaz yanacağının, qətran və şlakın alınması üçün tətbiq olunan metoddur. Qazlaşdırma termokimyəvi yüksək temperaturlu proses olub, üzvi maddələr ilə qazlaşdırıcı agent arasındakı qarşılıqlı təsirə əsaslanır və nəticədə üzvi maddələr qaz yanacağına çevrilmiş olur. Qazlaşdırıcı agent olaraq havadan, oksigendən, su buxarından, karbon 2 oksiddən və onların qarışığından istifadə edilir. Qazlaşdırma havanın, buxar hava qarışığının, buxar oksigen qarışığının üfürülməsi ilə mexanikləşdirilmiş şaxtalı qaz generatorlarında həyata keçirilir. Yandırma ilə müqayisədə qazlaşdırma üsulu aşağıdakı üstünlüklərə malikdir. Alınan qazlardan istilik almaq üçün istifadə oluna bilər. Alınan qətran yanacaq, yaxud kimyəvi xammal, kimyəvi maddələr xammal kimi istifadə oluna bilər. Atmosferə atılan kükürt birləşmələrinin və hissin miqdarı azalır. Havadan və buxar hava qarışığı ilə üfürülmə zamanı yanma istiliyi 3,5-6 megapaskal olan generator qazı alınır. Belə qaz nəql edilmək üçün yararlı deyil. Ancaq alınan yerdə ondan istifadə etmək mümkündür. Bu şəkildə gördüyünüz qurğular hamısı termiki utilləşmə üçün istifadə olunur. Piroliz havasız mühitdə tullantıların istiliyinin təsirindən parçalanmasıdır. Lakin tullantıların utilləşməsi zamanı temperaturun təsirindən onların parçalanması, yəni pirolitik prosesi havanın cüzi fürülməsi ilə baş verdiyindən düzgün olar ki, proses nisbi piroliz adlansın. Piroliz nəticəsində yüksək yanma istiliyinə malik olan qaz, maye məhsullar və bərk halda karbon qalıqları alınır. Üzvü maddələrin piroliz zamanı onların parçalanması ilə yanaşı yeni sintez materiallar alınır. Prosesin bu mərhələləri bir-biri ilə qarşılıqlı əlaqəli olur və eyni zamanda baş verir. Pirolizin material energetik sxemini aşağıdakı kimi göstərmək olar. Yəni, bərk tullantılar və verilən istilik qarışaraq bunlardan bərk qalıq, maye məhsul, qaz və ayrılan istilik alınır. Piroliz üsulu ilə bərk tullantılar, eləcə də rezin və plastmasların tullantıları emal olunur. Piroliz zamanı ətraf mühitə edilən gərginlik tullantıların yandırılmasından yaranan gərginlikdən nisbətən az olur. Piroliz qurğularının təsnifatına qoyulan əsas tələbat piroliz proseslərinin aparılması,
temperaturları ve alınan məhsullardır. Ve temperaturdan asılı olarak piroliz prosesi 3 növ olur. Birinci, ağır temperaturlu piroliz. Bu zaman proses 450-500 derece Celsius temperaturda aparılır. Bu zaman maksimum miqdarda maye məhsul, bərk qalıqlar, minimal miqdarda isə piroliz qazları ayrılır. Aşağı temperaturda piroliz zamanı ayrılan qaz yüksək yanma istiliyinə malik olur. Yəni bu qazdan sənayenin digər sahələrində istifadə etmək olar. Bu səbəbdən yaxınlıqda müəyyən bir istehsal müəssisəsi tikilə bilər. İkincisi, orta temperaturlu piroliz. Bu proses 800 dərəcə Selsiyə qədər olan temperaturda aparılır. Belə şərtlər daxilində qazın çıxışı yüksəlir, lakin onun yanma istiliyi azalır. Eyni zamanda maye və bərk məhsulun çıxışı da azalır. Üçüncüsü, yüksək temperaturlu piroliz. Bu piroliz prosesi 900-1050 dərəcə Selsiyə temperaturunda aparılır. Və bu temperaturda maye və bərk məhsulların çıxışı minimal, piroliz qazı isə maksimal olur. Lakin belə qazın yanma istiliyi çox aşağı olur. Və biz bilirik ki, tullantıların utilləşməsinin ümumi bir metodu var. Yəni bu həm məişət tullantılarına, həm sənaye tullantılarına aiddir ki, bu metodda tullantıların yandırılmasıdır. Deməli, ikinci bölmədə biz tullantıların yandırılması, tullantıların yandırılması üçün istifadə olunan sənaye qurğuları və tullantıların utilləşməsinin plazma üsulundan danışacağıq. Bərk, maye və qaz halında olan yanan tullantıların oksidləşməsi prosesini nəzarətdə saxlanması yandırılma adlanır. Yandırılma zamanı əsasən karbon dioksid, su və kül alınır. Tullantıların tərkibində olan kükürt və azot yanma prosesində müxtəlif oksidlərə çevrilir. Xlor isə hidrogen xloridə qədər bərpa olunur. Qaz şəkilli məhsullardan əlavə prosesdə metal, şüşə, şlak və başqa bərk hissələr də alınır ki, onlar sonradan utilləşdirilir, yaxud bastırılır. Son zamanlar tullantıların yandırılması texnologiyalarında kifayət qədər böyük dəyişikliklər yaranmışdır. Məqsəd, yanma məhsullarını təmizləmək üçün çoxpilləli təmizləmə sisteminin yaradılması və faydalı məhsulların ayrılan istiliyin utilləşməsini təşkil etməkdir. Və bu məqsədlə müxtəlif yandırılma kameraları, yandırılma sobaları vardır ki, mühazirəmizin deyilişi boyunca bu kameraları mən sizə göstərəcəyim. Alov üsulu ilə tullantıların emalı və zərərsizləşdirilməsi başqa üsullarla müqayisədə etibarlı, effektli və çox universaldır. Əksər hallarda bu üsul sənaye və məişət tullantılarının zərərsizləşdirilməsi üçün mütləq vahid üsul hesab olunur. Maye, qaz, bərk halında və pasta şəkilli tullantıların emalında yandırılma ilə emal üsulunda istifadə olunan utilləşməsində də alovlu emaldan istifadə edilir. Bu halda tullantılar yüksək temperaturda, yəni 1000 dərəcə Selsiyə və ondan da yuxarı dərəcə Selsiyə temperaturda təsirlərə məruz qalırlar. Yandırılma ilə emalın tətbiq sahələri və yandırılmaqla zərərsizləşdirilən tullantıların çeşidləri azdır. Üzvi xlor sənayesinin, üzvi sintezin əsasını təşkil edən məhsulların, plastik kütlələrin, rezin və sintetik liflərin istehsalının, neft emalı sənayesinin, meşə kimyası, kimya farmasevtik və mikrobioloji sənayenin, maşın qayırma, radiotexnika və cihaz qayırma sənayesinin, selüloz kağız istehsalı və başqa sənaye sahələrinin tullantıları yandırılma üsulları ilə utilləşdirilir. Yanma prosesini şərti olaraq 5 mərhələyə ayırmaq olar. Qurutma, qazlaşdırma, alovlandırma, yandırma və yanıb qurtarma.
Qurutma zonasında məhsulların tərkibində olan su buxara çevrilir. Bu mərhələyə tələb olunan enerjinin miqdarı sobaya 2 temperaturda verilir. Atmosfer təzyiqində temperaturun 100 dərəcə Selsiyə qədər qaldırılması, yəni bu zaman suyun temperaturun 20 dərəcədən 100 dərəcə Selsiyə qaldırmaq üçün tələb olunan enerji bu 334 kilojouldur və suyu buxara çevirmək üçün lazım olan enerji bu isə 2260 kilojouldur. Tullantıda olan başqa komponentlərin temperaturu su buxara çevrilənə qədər 1000 dərəcə Selsiyəni keçməməlidir. İkinci qazlaşdırma zonasında yanan maddələr uçan komponentlərə çevrilir. Sobanın odluğundan keçən qaz yanma zonasına düşür və 250 dərəcə Selsiyədə yanmağa başlayır. Qaz stilinin həcmi və sıxlığı artdıqca yanma prosesi soba daxilində intensivləşir. Qazların alışmasından sonra əlavə istiliyə artıq ehtiyac qalmır. Yəni bu gördüyünüz sobalar məhz haqqında danışdığımız sobalardır. Emal olunmamış və nəm tullantıların tam yandırılması 3 saatdan az olmur. Tam yanma zonasında yanmış qazlar və közərmiş laklar hava yaxud su ilə 250-350 dərəcə Selsi temperatura qədər soyudulur. 1 ton bərk tullantıların yandırılması zamanı orta hesabla 4000 kubmetr qaz şəkilli məhsul alınır ki, onun tərkibində 20-dən 100 kilograma qədər uçan toz olur. Yandırılmaq üçün müəyyən edilmiş sənaye tullantılarının xassələri məişət tullantılarının xassələrindən kəskin fərqlənir. Məişət tullantıları müxtəlif materialların qarışıqlarından, sənaye tullantıları isə istehsalın növündən asılı olaraq adətən bir cinsli olur. Bir qayda olaraq başqa üsullarla emal oluna bilməyən tullantılar yandırılmaya məruz qalır. Sənaye tullantılarının xassələri və tərkibi böyük intervalda dəyişə bilir. Yəni bunların tərkibində suyun miqdarı 5-dən 70%-ə qədər, küllülük dərəcəsi 10-dan 95%-ə qədər, yanma istiliyi isə 0-dan 41800 kilokaloriya qədər olur. Tullantıları yandırmaq üçün istifadə olunan qurğular səmərəliliyinə, qəfəsin konstruksiyasına, yandırılacaq materialın xarakterinə, yanacağın növünə, yandırma məhsullarından istifadəyə görə sistemləşdirilir. Ocaq qəfəsin konstruksiyası emal prosesində mühüm rol oynayır və aşağıdakıları təmin etməlidir. Tullantıların nəqlini, bərabər yanması və qəfəsin bütün səthində maksimum istifadə olunmasını, yanma üçün havanın ötürülməsini, yanar tullantıların yer dəyişməsini. Yəni, bütün yanacaq tullantılar tam olaraq eyni bərabər şəkildə yanmalıdır. Tullantıların yer dəyişməsinə görə yandırma qəfəsləri bir-birindən fərqlənir və tərpənməz qat, fasiləsiz hərəkət edən qat, arası kəsilməklə yerini dəyişən qat olur. Tullantıların yandırılması zamanı ən mühüm problemlərdən biri yanan tüstü qazlarının təmizlənməsidir. Tullantı qazlarının təmizlənməsinə qoyulan bu tələbat yerin səthinə yaxın havada çirkləndirici maddələrin miqdarının az olmasının təmin olunmasıdır. Bərk tullantıların yandırılması zamanı uçan küll ilə yanaşı kifayət qədər toksiki maddələr, məsələn dioksinlər yaranır. Dioksinlər insanın hormonal sistemini pozur, immuniteti zəiflədir və reproduktivlik qabiliyyətinə sağalma zərərlər yetirir. Dioksinlərin fərqləndirici xüsusiyyətləri yüksək dərəcədə dayanıqlı olmalarıdır ki, ətraf mühitdə bu zəhərlər yığılıb qalır. Tullantıların yandırılması zamanı yaranan dioksinlərin əsas kütləsi kül hissəcikləri üzərində absorpsiya olunurlar. Tüstü qazlarının tərkibindəki dioksinlərin miqdarını azaltmaq üçün çox pilləli təmizləmədən istifadə etmək olar. Müasir zibil yandırma zavodlarında tüstü qazlarını toksiki qazlardan və tozdan, katalitik yanma qazlarından, o cümlədən könür absorbentlərini, elektrik filtrlərini, skubberlərdən sonra suların təmizlənməsi 10 pilləli
temizleyicilerden geçir. Bu gördüğünüzde yine yandırılma kandilasıdır. Tullantıların yandırılması için istifadə olunan sənaye qurğuları. Hazırda tullantılar yandırmaq için müxtəlif qurğulardan istifadə olunur. Maye şeklinde olan tullantılar yandırmaq için siklonlu, düz akıllı, kombina edilmiş reaktorlardan istifadə edilir. Bərk pasta şekilli tullantıları utilləşdirmək için təbəqəli, şaxta tipli, fırlanan barabanlı sobalardan, mineral maddelerin ərintisi olan maye vannalı, pseudo əridilmiş qat, siklonlu ve kombina edilmiş reaktorlardan istifadə edilir. Tullantıları yandırmaq için qurğunun tipi seçildikdə, ilk növbədə tullantının miqdarı, onların aqregat halları, kimyəvi təbiəti və ətraf mühitin qorunması üçün sanitar normalarına əməl olunması nəzərə alınmalıdır. Bu isə gördüyümüz kimi yandırma vannalarıdır. Tullantıların utilləşməsinin plazma üsulu. Yüksək toksiki maye və qaza oxşar tullantıları emal etmək üçün plazma kimyəvi texnologiyadan istifadə edilir. Bu zaman təhlükəli tullantıların zərərsizləşdirilməsi ilə yanaşı, qiymətli əmtə məhsulları da alınır. Proses 4000 dərəcə Selsi temperaturda elektrik qövsi ilə plazmatronda həyata keçirilir. Belə temperaturda oksigen və istənilən tullantılar elektron, ion və radikallar halında olur. Toksiki tullantıların dağılması 99,10 9998% nadir hallarda isə bir qədər kiçik olur. Yüksək vəsait və avadanlıqların mürəkkəbliyi səbəbindən plazma kimyəvi texnologiya ilə yalnız başqa üsullarla zərərsizləşdirilə bilinməyən tullantılar emal olunur. Qiymətli əmpə məhsulu almaq üçün tullantıların plazma metodu ilə bərpa edici mühitdə emalı perspektivli hesab olunur. Plazma yaradan qaz kimi hidrogen, hidrogen azot qarışığından istifadə olunur və bu qaz bir plazmatronda elektrik qövsü ilə 4000-5000 dərəcə Selsiyə qədər qızdırılır. Yaranan aşağı temperaturlu plazma plazmatronun ucluğundan iki plazma kimyəvi reaktora daxil olur və ora farsunka ilə üzvi xlor tullantısı çilənir. Tullantı ilə plazmanın qarışması nəticəsində onların buxarlanması baş verir və termiki dağılma, yəni piroliz yaranır. Nəticədə alifindi karbohidrogen, xlorhidrogen, texniki karbon, yəni his və yaxud buna qurum da deyirlər, alınır. Piroliz qazı bərkidici qurğu 3 sürətlə bərkidilməyə məruz qalır. Sonra soyudulur və qurumdan təmizlənir. Təmizlənmiş qaz üzvi xlor məhsullarının sintezində istifadə olunur. Proses qapalı, tullantısız və rentabildir. Utilləşməmiş tullantılardan istifadə olunduğundan alınan məhsulların maya dəyəri aşağı olur. İndi isə gəlin tullantıların digər utilləşməsi üsuluna, yəni bastırılmasına baxaq. Görək hansı tullantılar bastırılır və bastırılma hansı zonalarda həyata keçirilir. Yəni, yandırıldıqda həddindən artıq zəhərli maddələr alınan tullantılar bastırılmaya məruz qalır. Deməli, 3-cü bölmədə biz tullantıları bastırmaq üçün istifadə olunan poligonlar, tullantıların dənizdə bastırılması, bastırılmış tullantılardan yaranan bioqazdan istifadə. Yəni, bu bölmədə bundan danışacağıq. Bilirik ki, hər bir iri sənaye müəssisələrinin, böyük şəhərlərin ətrafında belə zibilxanalar və yaxud bunlara tullantı poligonları deyilir. Bura istər məişət, istərsə də sənaye tullantıları tökülərək utilləşdirilir. Tullantıların kənarlaşdırmanın ən geniş yayılmış üsullarından biri də onların bastırılmasıdır. Prinsipcə tullantıların emalından yaranan qalıq tullantılar, eləcə də hal-hazırda utilizasiyası mümkün olmayan yaxud iqtisadi cəhətdən məqsədə uyğun sayılmayan tullantılar bastırılır.
Həqiqətdə isə yaranan tullantılar əksər hissəsi basdırılır. Halbuki müasir texnologiyalara əsaslanaraq tullantıları emal etməklə cəmiyyət üçün böyük mənfəət əldə etmək olar. Tullantılar xüsusi təşkil olmuş poligonlarda basdırılır. Poligonlar təbiəti mühafizə tikililəri olub, tullantıların toplanması, zərərsizləşdirilməsi və utilizasiyası mümkün olmayanların saxlanılması məqsədini daşıyır. Texniki iqtisadi hesabatlara əsaslanaraq hər bir region üçün poligonların gücü və sayı müəyyən edilir. Poligonların belə təsnifatı şərtidir. Belə ki, təhlükəli, təhlükəli olmayan təsirsiz tullantılar arasında qəti sərhəd yoxdur və zaman keçdikcə müxtəlif faktorların təsirindən bu sərhəd dəyişə bilər. Layihələşdirmə üzrə ümumi qaydalar poligonları 1, 2 və 3-cü sinifə aid olan utilləşməmiş toksiki tullantılar, başqa sözlə fövqəladə, yüksək təhlükəli və nisbətən təhlükəli tullantılar basdırıla bilər. Hazırki tikinti normalarına əsaslanaraq poligon müxtəlif meydançalarda yerləşdirilmiş 3 obyektdən ibarət olmalıdır. Basdırılacaq tullantıların dezinfeksiya edilməsi, zərərsizləşdirmək üçün ilk emaldan keçirilməsi, həciminin azaldılması üçün istifadə olunan sex, tullantıların basdırıldığı sahə, tullantıları daşımaq, basdırmaq üçün istifadə edilən xüsusi avtotexnika üçün qaraj. Tullantıları basdırmaq üçün poligonların təşkili zaman aşağıdakılara xüsusi diqqət verilməlidir. Meydançaların düzgün seçilməsi, lazım olan mühəndis tikillərin yaradılması, poligona tullantıların yüklənməsi qaydaları, tullantıların ilkin əsaslı emalı, ətraf mühitin monitoringinin keçirilməsi, bioqazın yaranmasına, yığılmasına və nəqlinə nəzarət, filtratın yanmasına, yığılmasına və kənarlaşdırılmasına nəzarət, müasir tələbatlara uyğun olaraq tullantıların basdırılması aşağıdakı ayrı-ayrı mühəndis tikilləri ilə təmin olunmalıdır. Bünövrə mineral və süni materiallar qatı ilə bərk edilməlidir. Keçid üçün yol olmalıdır. Sızılmış suların yığılması və onların təmizlənməsi üçün tikillər olmalıdır. Qazların yığılması və onların utilizasiyası üçün tikillərin olması, torpaqların rekultivasiyasının köməyi ilə landşaftın qorunması məqsədi ilə tikillərin yaradılması. Poligonlar vacib mühəndis işlərini yerinə yetirmək üçün tikillərdən uzaq, su basmayan, açıq, külək tutan ərazilərdə yerləşdirilir. Poligon ətrafında sanitar mühafizə zonası 3000 metrdən az olmamalıdır. Yəni, yaşayış məsafələrindən belə bir məsafə. Poligonlar kənd təsərrüfatı sahələrindən və magistral tranzit yollardan 200 metr, meşə massivlərindən 50 metr məsafədə yerləşdirilməlidir. Tullantıların basdırılacaq yeri əsas magistral yoldan çox uzaq olmamalıdır və o yol ilə yüksək keyfiyyətli yol ilə əlaqələndirilməlidir. Yükləmə məntəqələri yaratmaqla böyük şəhərlərdə tullantıları basdırmaq üçün meydançaların çatışmaması problemini aradan qaldırmaq olar. Belə yükləmə məntəqələrində bütün tullantılar çeşidlənir, xırdalanır və növlərə görə toplanır. Bu tullantıların həcminin azalmasına və daha uzaq poligonlarda basdırılmasına imkan yaradır. Poligonlar süzmə əmsalı 0,1 santimetr saniyə olan zəif titrələyici qrunt sahələrində yerləşdirilir. Bu sahələrdə qrunt sularının qalxma hündürlüyü 2 metrdən az olmalıdır. Tullantılar basdırılan ərazilərin əsas konstruktiv elementləri hermetik üzlüyün, qoruyucu qatın, filtrat üçün drenaj qatın və üst örtüyün olmasıdır. Hermetikliyi təmin etmək üçün mineral örtükdən, polimer nazik pərdələrdən, asfalt beton örtükdən, həmçinin
bentanitten istifadə edilir. Bastırılmada filtratların kənarlaşdırılması və tullantıların toplanmasının etibarlı sistemi ilə təchiz olunması təmin olunmalıdır. Tullantılar yığılmış xüsusi anbarın özlüyünü yaxşı drenaj ilə təmin etmək üçün özülün səthindəki fermentləşmiş örtüyün üzərinə məsaməli qat çəkilir. Məsələn, şebin. Tullantılar yerləşdirilmiş xüsusi anbardan ayrılan filtratın ayrılmasını məhdudlaşdırmaq, idarə etmək və nəzarətdə saxlamaqla mineral xammal yaxud nazik polimer pərdələr çəkilmiş yuxarı örtüklərə xüsusi əhəmiyyət verilir. Yerüstü bastırılma müxtəlif növ belə bastırılma ərazisində məişət və tikinti tullantılar eləcə də tərkibində cüzi miqdarda toksiki maddələr olan sənaye tullantıları bastırılır. Tullantıların yerin səthində bastırılmasının aşağıdakı üstünlükləri vardır. Tullantıların bastırıldığı sahənin özlülüyü yerin səthində olur. Qarışdırılan tullantıların sıxlaşmasına nəzarət etməyə şərait yaradılır. Nasoslardan istifadə etmədən yaranan sular kənarlaşdırılır. Drenaj sistemlərinin vəziyyəti nəzarətdə saxlanılır. Çatışmayan cəhətlər isə budur ki, tullantılar yerin səthində müəyyən hündürlüyə qədər bastırıldıqda bastırma səthinin mayliyinin dayanıqlığını qiymətləndirilməsi çətinlik törədir. Mayli səthə yüksək sürüşmə gərginliyinin düşməsi bastırılmanın dayanıqlığını yüksəltmək üçün xüsusi konstruksiyal tikillərdən istifadə edilməsi və landşaftın estetik gözəlliyinin pozulması. Yamaclarda bastırılma zamanı yer səthində bastırılmadan fərqli olaraq tullantıları sürüşmədən, dağlardan axan sudan qorumaq üçün əlavə mühafizə tədbirləri görülməlidir. Mühafizə xüsusi konstruksiyalı tikillər vasitəsilə həyata keçirilir. Çalada bastırılma landşafta təhlükə yaratmır. Lakin bu növ bastırılmanın da müəyyən çətinlikləri olur. Tullantılar bastırılan xüsusi anbarın aşağı hissəsi yerin səthindən aşağıda yerləşdiyi üçün yığılan suların kənarlaşdırılması üçün nasoslardan istifadə edilir. Yer altında bastırılma bütün parametrlərinə görə münasibdir və ekoloji təmizdir. Lakin belə tikililər böyük kapital qoyuluşu tələb etdiyindən yalnız az miqdarda tullantılar bu cür bastırılır. İndi gəlin görək, yer altında bastırılma hansı tullantılara aid edilir. Radioaktiv tullantıları izolyasiya etmək, müəyyən şərtlər daxilində radioekoloji təhlükəsizliyi tələb olunan müddətə təmin etmək, onların idarə olunmasının iqtisadi cəhətdən sərfəli olması bu növ bastırılma daha sərfəli hesab olunur. Lakin geoloji şərtlər daxilində yeraltı yerləri seçmək çətinlik törədir. Poligonlarda tullantılar qat-qat yığılır və hər bir qatın qalınlığı 2 metrdən çox olmamalıdır. Tullantıların bu qayda ilə yığılması onların sıxlaşmasına və aralarında boşluqların yaranmamasına şərait yaradır ki, bu da böyük ölçülü tullantıların bastırılmasında mühüm əhəmiyyət kəsb edir. Tullantıların xüsusi anbara yüklənməsi zamanı sıxlaşdırılması anbarda boş sahədən daha çox istifadə olunması ilə yanaşı tullantıların çökməsi prosesini azaldır. Tullantılar bastırılmış poligonların idarə edilməsinin əsas elementlərindən biri ətraf mühitin monitorinqinin keçirilməsidir. Məqsəd ətraf mühitə təsir edən istənilən təzyiqlərə müəyyən etmək, ona qarşı lazımi tədbirlərin görülməsidir. Monitorinqin obyektləri hava, bioqaz, qrunt suları, filtratlar, torpaq və tullantıların bastırıldığı yerdir. Monitorinqin həcmi tullantıların növündən və poligonun quruluşundan asılı olaraq müəyyən edilir. Ölkəmizdə sənaye tullantılarını bastırmaq üçün tələb olunan qaydaya uyğun poligonların olması səbəbindən onlar bərk məişət tullantıları ilə birlikdə bastırılır. Bərk məişət tullantılarının bastırıldığı poligonlarda bastırılacaq sənaye tullantılarının miqdarı
normatif sənədlərə uyğun olaraq baş sanitar həkiminin təsdiqindən sonra qüvvəyə minir. Sənaye tullantılarının bəlkə məişət tullantılarının bastırıldığı poligonlara qəbul edilməsinin əsas kriteriyaları. Yəni, filtratın pH 5 ilə 10 arası olması və 10-40 dərəcə temperaturda olması, tullantıların tərkibi, partlayış təhlükəli olmaması, öz-özünə yanmaması, parçalanma zamanı zəhərlər qazlar yaratmaması və intensiv tüstülənməməsi şərtləri ödənilməlidir. Bilirik ki, təhlükəli tullantılar yer səthində deyil, okeanların dibində bastırılır. Gəlin görək, bu barədə nə deyə bilərik sizə? Tullantıların dənizdə bastırılması, yəni bu bastırılma tullantıların utilləşməsi belə adlanır. Sənaye tullantılarının bastırılmasının bir növü də onların dənizə atılmasıdır. Tullantıların dənizdə bastırılması litosferə edilən gərginliyi azaldır. Ona görə də dənizin flora və faunasına mənfi təsir etməyən bəzi tullantılar üçün perspektivli hesab edilir. Qeyd etmək lazımdır ki, belə bastırılmaya yalnız ətraf mühitə zərər verməyən tullantılar aid edilir. Dənizdə tullantıları bastırmaq üçün müxtəlif üsullardan istifadə edilir. Barj rezervuarlarından suya atmaq, yedəklə daşımaq, boru kəməri vasitəsilə dənizin kənarından 10 kilometrlərlə uzaq məsafələrə, hermetik konteynerlərə qablaşdırmaqla dənizə atmaq. Tullantıların dənizdə bastırılmasının ən geniş yayılmış üsullarından biri barjdan istifadə etməklə onların bastırılma yerlərinə nəql edilməsidir. Bu üsul ilə tullantıların bastırılması 10 dəfə ucuz başa gəlir. Ən bahalısı tullantıların boru kəməri texnologiyası ilə dənizə atılmasıdır. Lakin bu üsul onların yandırılma ilə utilizasiyasından 2 dəfə ucuz başa gəlir. Tullantıların dəniz sahilindən 1000 km uzaq məsafələrdə dənizdə bastırılması iqtisadi cəhətdən səmərəli hesab edilir. Maye ilə lülə oxşar tullantıların dənizə atılması zamanı dənizdə dəfələrlə həll olma nəticəsində tullantıların bütün su bütündə yayılması baş verir. Tullantıların suda yayılması sürəti tullantıların sıxlığından, barjın hərəkət sürətindən və tullantıların suya atılma sürətindən asılı olur. Xarici ölkələrdə tullantıları dənizə bastırmaq üçün plastik konteynerlərdən istifadə olunur. Tullantı ilə doldurulmuş konteyner sahil boyu ərazilərdə bastırılır ki, sonradan orada tikinti aparmaq üçün rekultivasiya işləri aparılır. Bu üsul ilə tullantıların bastırılmasında müvəqqəti olaraq böyük həcmli plastik konteynerləri yığıcı hovuzlarda yerləşdirirlər. Məqsəd tullantıların tərkibində olan və suda həll ola bilən fraksiyalardan tullantının azad edilməsidir. Sonra hovuzdakı su təmizlənmək üçün böyük su təmizləyici qurğulara verilərək təmizlənir. Tullantı ilə doldurulmuş konteyner bastırılmaq üçün dənizə göndərilir. Bastırıldıqdan sonra üzəri torpaq ilə örtülür və rekultivasiya üçün hazırlanır. Amerika firmalarından biri tullantıların dənizdə bastırılmasının maraqlı texnologiyasını təklif edir. Bu texnologiya əsasən bərk tullantılar xırdalanır, tərkibindəki faydalı komponentləri ayırmaq üçün sortlaşdırılır, briketləşdirilir, hermetik polimer taraları yerləşdirildikdən sonra barj vasitəsilə bastırılacaq yerlərə nəql olunur. Dünya okeanı sularının oksidləşdirmə və dinamiki kimi xüsusiyyətləri üzüv və mineral tullantıların suda dağılmasına və emalına imkan yaradır. Lakin onu da qeyd etmək lazımdır ki, okeanın da tullantıları zərərsizləşdirmək imkanı sonsuz deyil və o məhdud miqdarda tullantını emal edə bilir. Suya atılan tullantıların 3 əsas qrupa ayrılırlar. Birincisi sənaye tullantıları, ikincisi məişət tullantıları və üçüncüsü qrund tullantıları.
Grup tullantıları derinlik içlerinde yaranan tullantılardır. Terkibi çirkep suları ile birlikte atılan sanayi tullantılarından ibarettir. Dünya praktikasında grunt tullantılarının hacminin bütün bastırılan tullantıların 80% təşkil ettiği gösterilir. Tullantıların denize atılmasında esas korkulu vəziyet, deniz suyunun keyfiyyatının pisleşmesi ve denizdeki canlılara negatif təsirlerin olmasıdır. Ən xoşa gəlməz hadisə dənizdə toksiki tullantıların bastırılmasıdır ki, bu da maddələrin və bu maddələrin dəniz canlılarında toplanması baş verir. Ən qorxulu hallardan biri tullantıların suyun dərin qatlarına atılmasıdır. Buna təbiət tərəfindən yaradılan tullantıların geofiziki svalkası kimi baxılır. Tullantıların suyun 1000 km dərinliyinə keçməsinə çox az vaxt sərf olunur. Ona görə də su axınları ilə tullantıların aparılması çox az olur. Lakin diametri 0,1 mm olan tullantı hissəcikləri uzun müddət suda asılı vəziyyətdə qala bilirlər. Bu, suyun dərin qatlarında olan tullantı hissəciklərinin gündə 1 cm sürətlə suyun səthinə qalxması ilə izah edilir. Hətta suya atılan tullantı hissəcikləri təsirsiz olduqda belə dənizdə böyük sahələrdə suyun bulanmasına səbəb olur. Ölkəmizdə qəbul olunmuş qaydalara əsasən suya aşağıdakı tullantıların atılmasına qadağa qoyulub. Üzvi halogen maddələr, civə və onun birləşmələri, kadmium və onun birləşmələri, plastmaslar, balıq torları, troslar, xam neft, neftin emal tullantıları, toksiki və patogen maddələr. Qaydalara əsasən müəyyən olunmuşdur ki, mışyakın, qurğuşunun, misin, sinkin və onların birləşmələrinin, üzvi silisin birləşmələrinin, siyanirlərin, ftorların və başqa maddələrin dənizdə bastırılması üçün sanitar orqanlarından icazə alınmalıdır. Həmçinin dəniz və okean sularında bastırılan tullantıların xassələri, kimyəvi tərkibləri bir daha müəyyən edilməlidir. Çünki bilirik ki, dəniz və okean suları duzludur və duzlu suların həll olma qabiliyyəti adi suya nisbətən daha yüksəkdir. Və dənizin tərkibində, dəniz suyunun tərkibində olan duzlar həmin maddələrlə reaksiyaya girərək, daha zəhərli maddələrə çevrilərək dənizdəki canlılara və bitki örtüyünə ziyan yetirə bilər. Bastırılmış tullantılardan yaranan bioqazdan istifadə. Bu, texnologiyanın inkişafının son nailiyyətləridir. Tullantıların bastırılması üçün istifadə olunan yerüstü anbarlarda çürüməyə meyilli olan tullantı kütlələrində anaerob mühitdə gedən parçalanma prosesləri nəticəsində bioqaz alınır. Yəni, hava daxil olmayan mühitdə. Bioqazın əsas tərkibi metandan ibarətdir. Lakin tərkibində olan başqa maddələr, hidrogen, kükürt və halogen tərkibli karbohidrogenlər ətraf mühitə xeyli zərər vurur. Bioqazın enerji potensialı 21 megajoul kubmetrdir. Tullantının yuxarı səthinin nüfuzluğunun çox az olması səbəbindən bioqaz bastırılma zonasından üfqi istiqamət üzrə poligonda yerini dəyişir. Bioqazın tərkibində toksiki və partlayıcı təhlükəli maddələr olduğundan onu poligondan kənarlaşdırmaq lazım gəlir. Qeyd etmək lazımdır ki, yaranan bioqazın miqdarı çox olduğundan o nəinki poligon ətrafında, eləcə də ona yaxın ərazilərə böyük təhlükə yaradır. Hal-hazırda bioqaza nəzarət və onun kənarlaşdırılması istiqamətində müxtəlif işlər aparılır və xaricdə bu işlərdən geniş istifadə olunur. Bioqaz adətən bir istiqamətdə sorularaq məşəl kimi yandırılır. Kifayət qədər çox yandırıldıqda isə yığılaraq utilizasiyaya göndərilir. Yəni, bioqazlardan istifadə etmək bəzən məqsəd yönlü olur. Və şəkillərdə gördüyünüz bu sxemdə məhz bioqazdan səmərəli istifadənin sxemidir. Bioqazın toplanması tullantıların
ambarlaşdırıldıqdan sonra ətrafında qazılan şaquli quyulardan yaxud tullantıların ambara yığılması prosesində qazılan üfqi kollektor quyulardan yığılır. Qazılmış quyunun içərisində 10 metr dərinliyinə aşağı ucu deşilmiş polad boru yerləşdirilir. Quyunun içərisi boru ətrafı dənəvər materiallarla doldurulur. Quyunun daxilinə havanın keçməməsi üçün polad borunun yuxarı hissəsinin ətrafı sementlənir. Bioqazı toplamaq üçün avadanlıqlar sorucu borudan, diafragmalı sərfiyyatı ölçən cihazdan və qaz axınını tənzimləyən süngüdən ibarətdir. Yaranan bioqazın miqdarına aşağıdakılar təsir edir. Bunlar tullantıların tərkibi, sıxlığı, temperaturu, nəmliyi və yaranma müddəti, tullantıların basdırıldığı anbarın sahəsi, dərinliyi, onun istismar olunması üsulu və rekultivasiyası və anbarın su balansı. Bu gördüyünüz qurğu kənd təsərrüfatında yayılmış biokütlədən, yəni heyvanların tullantılarından bioqazların alınması qurğusudur. Ən sadə üsullardan biri bioqazın yığılaraq boru kəməri vasitəsilə istifadəçiyə istilik enerjisi almaq üçün nəql edilməsidir. Bioqazdan istifadə olunmasının başqa bir sadə üsulu elektrik enerjisi almaq üçün onun xüsusi qurğularda yandırılaraq istilik enerjisinə çevrilməsidir. Bu qurğular qaz turbinləri, qığılcım ilə alışan qaz mühərrikləri ola bilər. Qaz mühərrikləri kiçik güclü qurğuların yandırılmasına imkan yaradır. Gücü 2 megavattdan böyük və faydalı iş əmsalı 32% olan qaz turbinləri daha effektli hesab edilir. Yüksək keyfiyyətli qazın alınması baha başa gəlir. Fiziki və yaxud kimyəvi separasiya metodu ilə bioqazın tərkibindəki qeyri-metan komponentlərini kənar etmək mümkün olur. Qaz ilə işləyən mühərriklərdə yanacaq kimi bioqazdan istifadə etmək üçün onun tərkibindəki hidrogen sulfidi və halogen tərkibli karbohidrogenlərdən təmizləmək lazım gəlir. Çünki bu hidrogen sulfid və halogenli qazlar həmin yandıracaq qazın tərkibində olanda yanma nəticəsində ətrafa zəhərli maddələr yayılır. Almanya firması Carbotex bioqazın təmizlənməsini iki mərhələdə aparmağı təklif edir. Birinci mərhələdə bioqazdan hidrogen sulfidi ayrılırlar, ikinci mərhələdə isə halogenli karbohidrogenlər ayrılır. Hər iki mərhələdə təmizləyici maddə olaraq aktivləşdirilmiş kömürdən istifadə edilir. Birinci mərhələdə aktiv kömür katalizator rolunu oynayır və hidrogen sulfidi elementar kükürdə çevirir. Birinci mərhələdə qazın təmizlənməsi zamanı hidrogen sulfidin miqdarı 5 mg kubmetrə çatır. Üzərində elementar kükürt yığılan aktiv kömür periodik olaraq dəyişdirilir. İkinci mərhələdə isə aktivləşdirilmiş kömür adsorbent rolunu oynayır. İkinci mərhələdə halogen tərkibli karbohidrogenlərlə doymuş aktivləşdirilmiş kömür desorpsiya olunur. Desorpsiya prosesində 130 dərəcə Selsiyə qədər qızdırılmış buxardan istifadə edilir. Proses zamanı qaz, buxar qarışığı kondensə olunur, yəni mayeyə çevrilir. Sonra kondensat utilizasiya edilir. Bu gördüyünüz qurğu da məhz bioqazın alınması qurğusudur. 1 megavolt elektrik enerjisi istehsal etmək üçün 525 kubmetr saat bioqaz tələb olunur. Hesablamalara görə bir quyu 80 kubmetr saat qaz verir. Tullantıların sıxlığı yüksək olduğundan ayrılan qazın sürəti də böyük olur. Adətən svalka 10-12 il müddətində qaz verir. Ən səbərəli dövr 4-cü ilə təsadüf edilir. Sonra isə qazın ayrılması tədricən azalır. Quyun istismarı qutardıqdan sonra başqa sözlə yanan bioqazın toplanması iqtisadi cəhətdən səmərəli olmadığı halda qazın zərərsizləşdirilməsi və onun yaranması üzərində nəzarət gücləndirilir. Qazın zərərsizləşdirilməsi üsullarından biri bakteriyaların iştirakı ilə torpağın üst qatlarının səthindən metanın hava oksigeni ilə
oksidleşmesidir. Nəticədə torpaqdan atmosferə difuziya edən karbon 4 oksid əmələ gəlir. İlk dəfə olaraq Amerika Birləşmiş Ştatlarında tullantıların bastırılması ilə zərərsizləşdirilməsindən bioqaz yaranmışdır. 14 hektar sahəni əhatə edən bu poligon 1978-85-ci illərdə fəaliyyət göstərmişdir. Belə svalkada 1 milyon ton məişət tullantıları ilə 0,5 ton sənaye tullantıları birlikdə zərərsizləşdirilmişdir. Svalka ildə 60 milyon kubmetr yaxud 6868 kubmetr saat qaz vermişdir. Belə svalkanın tam resurs gücü 13,1 megavolt təşkil edir. 1983-cü ildən Blue Circle firması sement yandırmaq üçün ambardan qaz qəbul edir. Digər bir tullantıları bastırmaq üçün istifadə edilən Stone ambarının tutduğu sahə 40 hektar. Həcmi sıxlıq 10 milyon kubmetr, dərinliyi 25-45 metr tullantı qəbul edici svalkanı məhsuldarlığı 1 saatda 7500 kubmetr, tərkibindəki metanın miqdarı 50% olan təmizlənmiş bioqazdan 5-7 megavat gücündə elektrik enerjisi almaq üçün yanacaq kimi istifadə edilir. Svalka ətrafında quyuların sayı 20 olub, bir-birisi ilə 2200 metr uzunluqlu boru kəməri ilə birləşdirilmişdir. Qaz kompresor stansiyası 3 ədəd porşenli kompresordan, su soyuducusundan və ölçü nəzarət cihazlarından ibarət olub, 5000 metr məsafəyə boru kəməri vasitəsilə təmizlənmiş qaz nəql edilir. 1985-ci ildə Amerika Birləşmiş Ştatlarında 30-dan artıq belə qurğularda, poligonlarda yaranmış bioqazdan istifadə edilmişdir. Almaniyada bir neçə kiçik güclü kommersiya qurğuları istismar edilir ki, bunlarda elektrik enerjisi bioqazın yandırılmasından ayrılan istilik enerjisi hesabına alınır. İngiltərədə bioqazdan sementin və kərpicin yandırılması üçün istifadə olunur. İndiyə qədər bioqazdan istifadə etmək üçün böyük təcrübə toplanmışdır. Yəni, bunları danışmaqda məqsəd odur ki, tullantıları birbaşa boş yerə yandırıb və bastırmaq deyil, onlardan səmərəli istifadə etmək olar. Və bu istifadə ilə faydalı qazıntıların istismarı azalar, neftə, yanacağa, digər energetik resurslara istifadənin həcmi azalar və bu tullantılardan səmərəli istifadə etmək olar. Bu, həm ətraf mühitin çirklənməsinin qarşısını alar, həm də tullantılardan səmərəli istifadə etmək olar. Bu danışdığımız mühazirə barədə əlavə məlumat almaq istəsəniz, bu göstərilən ədəbiyyatlardan istifadə edə bilərsiniz. Bununla da bugünkü mühazirəmiz bitir. Bu mənim əlaqə nömrələrimdir. Yəni, istənilən vaxtı bu nömrədən WhatsApp-la və yaxud mənim mail ünvanıma suallarınızı göndərməklə istənilən sualınıza cavab ala bilərsiniz. Bununla da mühazirəmiz bitdi. Sağ olun, gələn görüşlərə.